Salam dostlar, bu gün mən sizinlə 5-ci sinif riyaziyyat güvən testindən səhifə 113-dəki test 6-nın izahını verəcəm. Birinci sualda A-nın hansı qiymətində bərabərlik doğrudur? A vurusu mötərizədə 35 üstəgəl 17 bərabərdir 7 vur 35 üstəgəl 7 vur 17. Yəni burada görürük ki, hər ikisində 7 vur 35 üstəgəl 7 vur 17. Bu toplamanın paylama xassəsidir. Hər ikisində 7 iştirak elədiyinə görə A 7 olur. Cavab D bəndi. İkinci sualda hansı ədədin 7 ilə hasilini 28 vahid artırsaq nəticə 91-ə bərabər olar? Yəni hansı ədədin bilmirik, məhsul kimi götürürük. Yəni x 7x 28 vahid artırsaq, üzərinə gəl 28 bərabərdir 91. Tənlikdə həll edirik. 7x bərabərdir 91 çıx 28, yəni 63. X də bərabərdir 9. Cavab B bəndi. Üçüncü sualda tərəzinin tarazlıq vəziyyətində olması üçün boş xanaya hansı ədəd yazılmalıdır? Biz bilirik ki, tərəzi əgər tarazlıqdadırsa, sağ və sol tərəflərdə eyni olmalıdır, bərabər olmalıdır. Yəni, birinci sol tərəfi hesablayaq. 3,45 üstəgəl 4,17. Cavab 7,62. Deməli, digər tərəfdə 7,62 olmalıdır. 7,62-dən çıxarıq 0,13-ü. Cavab 7,49. Variant D. Dördüncü sualda aşağıdakı tənliklərdən hansının həlli 3x çıx 1,2 bərabər 4,8 tənliyinin həlli ilə eynidir? Yəni, birinci tənliyi həll edib x-i tapmaq lazımdır. 3x bərabərdir 3,6 üzərinə gəl 2,4. Tənliyi həll edirik. 3x bərabərdir 6x də bərabərdir 2. Yəni, yerinə qoyub yoxlamaq lazımdır ki, hansı tənlikdə x bərabərdir 2 olduqda doğru olar. A bəndində yoxlayaq. 2x üstəgəl x, yəni 3x çıxılsın 2,4 bərabərdir 3,6. Həqiqətən də 3 vurulsun 2 çıx 2,4 bərabər 3,6 edir. Ona görə də cavabımız A bəndi. Dördüncü sualda aşağıdakı 5-ci sual. Cəmi 70 olan 2 ədədin biri digərindən 10 vahid böyükdür. Bu ədədlərin hasilini tapın. Yəni, cəmi 70-dir. 2 ədədimiz var. Biri digərindən 10 vahid böyükdür. Yəni, birini x deyirik, digərini x plus 10 götürürük. Biri x-dir, digəri x plus 10, cəmisi 70-dir. Yəni, 2x üstəgəl 10 70-dir. 2x bərabərdir 60. X də bərabər 30. Yəni, ədədimizin biri 30-dur. Digər ədədimiz x plus 10. Yəni, biri 30-dur, biri isə 40-dır. Yəni, bunların hasilini soruşur 1200. Cavab D bəndi. 6-cı sualda tərəzi deyənə təmliyi yazmaq lazımdır. Tərəzidə baxırıq ki, 3 dənə x-imiz var. Yəni, 3x. Çıxılsın 15, yəni özü göstərir orada, bərabərdir 2x üstəgəl 9. Yəni, tənliyimiz bu şəkildə olur. 3x çıx 15 bərabərdir 2x üstəgəl 9. A bəndi. 7-ci sualda Muradın 45 manat pulu var idi. O, hər birinin qiyməti 6 manat olan bir neçə şalvar aldıqdan sonra 21 manat pulu qaldı. Murad neçə şalvar aldı? Yəni, biz burada tənlik qrupda həll eləmək olar və yaxud 45 manatdan 21-i çıxarıq əvvəl. 45 manat çıx 21. Görək şalvara neçə manat pul xərcləyir. 45-dən 21 çıxanda 24. Axı deyir, 6 manatadır bir şalvarın qiyməti. Yəni, 6x bərabərdir 24. X də bərabərdir 4. Yəni, 4 dənə şalvar alır. Cavab A bəndi. 8-ci sualda
Səlim kitabın 45 səhifəsini oxumuşdur. O, bundan sonra hər gün 15 səhifə oxuyarsa, neçə gündən sonra 195 səhifəlik kitabı oxuyub qurtarar. Yəni 45 səhifəsini oxumuşdur deyir əvvəl, yəni 45 üstə gəl, hər gün 15 səhifə oxuduğuna görə 15x, bilmirik neçə gün oxuyur, bərabərdir 195, 15x, 195-dən 45 çıxarıq 150, x-imizlə bərabərdir 10. Yəni 10 gün oxuyub qurtarar. Cavab A bəndi. 9-cu sual. Biri digərindən 12 dəfə kiçik, fərqi isə 363 olan 2 ədədi tapın. Yəni biri x-dır. Biri x-dır. Digəri isə 12x-dır. Amma bizə bu dəfə fərqi deyir. Fərqi 363-dür. Yəni 12x-dən x çıxarıq. 11x bərabərdir 363. X də tapdıqda 363-ü 11-ə bölmək lazımdır. 33. Yəni ədədimizin biri 33-dür. Digəri 12 dəfə böyük deyir. 33 vur 12. 396 eləyir. Yəni biri 33-dür, digəri 396. Cavab C bəndi. 10-cu sualda aralarındakı 35,27 metr məsafə olan dovşan və tısbağa bir-birlərinə tərəf 1 dəqiqə hərəkət edərlərsə, aralarındakı məsafə nə qədər olar? Birinci əvvəlcə biz tısbağanın və dovşanın getdiyi məsafələri toplamalıyıq. Yəni 18,26 üzərinə gəl 2,79. Cavab eləyir 21,5. 21,5. Ümumi məsafədən, yəni 35,27-dən çıxarıq 21,5-i. Cavab eləyər 14,22. Yəni cavab D bəndi.